Hərbiyinizi salamlayıram, xoş gördüyük dəyərli izləyicilər. Musahabat.com yazır ki, Ümum Rusiya İctimai Rəyi Öyrənmə Mərkəzi növbəti dəfə rusiyalıların Ukrayna olaylarına münasibətini öyrənib. Sorğunun nəticələrinə görə respondentlərin 84% Rusiy ordusuna inanır. Vətəndaşların 71% isə Putin'in suveren ölcəyə qarşı başlattığı xüsusi hərbi əməliyyatı dəstəkləyir. Əgər plebisitin nəticələrini mötəbər sayısaq və dəniz suyunun dadını bilmək üçün damlanın yeterli olduğunu nəzərə alsaq, onda belə qənayət adılar ki, Rus cəmiyyəti işğalçılığa, işğala o sırada Ukraynada dinin insanların uşaqların qətlindən normal baxır, hətta bunu təqdir eləyir. Demək, təcavüzün nəticələrinə qatılmağa da hazır olmalıdır. Belə çıxır Rusiya sabah hansısa bəhanəylə başqa suveren ölkəyə hücum eləsə, yenə rəhberətçəbi çalacaqlar. Bu fonda Amerika prezidenti Joe Bidenin rus xalqına ünvanladığı müraciət də mənasız anlama gəlir. Əsas odur ki, Putin'in reytinqi 2024 prezident seçkiləri üçün çənlə çaxda qalsın. Dağət qalacaq mı? 2024-də hələ xeyri var. Ona kimi Rusiyanın imperiya dövləti kimi öz taleyinin son altına düşməyəcəyini heç kim deyə bilməz. Bir şey əminliyi ilə söyləməyə olar. Wagnerçi quldur dəstələrindən də genbol istifadə edilən Moskva 40 milyonluq Ukrayna xalqının əzmini qıra bilməyəcək. Bunkerlərdə, sığınacaqlarda ad günləri keçirən, yüksək mübarizə ovqatını saxlayan bir milləti sındırmaq, əzmək mümkünsüzdür. Yəni Rusiya özünün böyük itkiləri bahasına olsa belə Ukraynanı bütünlüyünə işğal edib Kiivə ələ keçirsə belə artıq özünü məğlub saya bilər. Bu bir qələbəsindən bətər bir zəfər olacaq. Görünür, protestlər məhz Putin Rusiyasına qarşı hibrid müharibiyə, partizan mübarizəsinə doğru gedir. Bunu üçüncü üzücü cəbhədə adlandırmaq olar. Moskvanın ən çox qorxduğu elə budur. Çünki söhbət iri şəhərlərdəki ağrıcüsə döyüşlərinin ardındanca Faktiki görünməzə çevriləcək bir düşmənlə mübarizədən gedəcək. O düşmən ki, hər yerdə rus işğalçı qüvvələri ilə olacaq, onların içində olacaq, onları və onların yerli əl altındalarını izləyəcək, təqib edəcək və fürsət düşən kimi amansız intiqam alacaq. Ukrayna Rusiyanın həmsərhəd ölkə olduğu üçün qisas əməliyyatları ikincinin ərazisinə də keçə bilər. Unutmayaq, partizan ələqatına rusca yaxşı bilən yerli əhali ilə yanaşı Qərb, Amerika düzlü informasiya kəşfiyyat dəstəyi verəcək. Böyük maliyyə hərbi kömək də öz yerində. Bu xüsusda Vaşinqton Postdakı son yaza diqqət çəkir. Nəşr qeydləri deyir ki, əgər ruslar hər halda Ukraynanın müqavimətini qırmağa nail olsa, o zaman Amerika Dövlət Departamenti, Pentagon və digər qurumlar prezident Vladimir Zelenskinin Polşaya təxliiləyəcək və orada o mühacirətdə olan hökumətin rəhbəri kimi partizan müharibəsinə başçılıq eləyəcək. Qəzetin mənbərlərinin əminliyinə görə, Ukraynada partizan müharibəsi uzun müddət, bəlkə də illərlə davam edə bilər. Bu növdə yerdən çıxarmaq olmaz ki, zəbt edilədigi ərazilərdə işğalçı ordunun maddi-texniki təminatı, dağıdılmış infrastrukturların bərpası Rusiyanın üzərində qalacaq. Belə bir yükü artıq misli görünməmiş sanksiyalar altına düşən bir dövlətin qaldıra biləcəyi inandırıcı görünmür. Rusiya təbii sərvətlərlə nə qədər zəngin olsa da, ona da şübhə yox ki, Kremlin Ukraynadakı maryonet rejimi də Qərbin sanksiyalarına tam təcridinə tuş gələcək. Demək, yerli əhalinin artan narazılığı fonunda Rusiya üçün satelit rejimi bəsləmək, ayaqda saxlamaq 3 qat, 4 qat çətin olacaq. Bu və digər məqamları ciddi alanda ehtimal etmək olar ki, uzağa bir ilə Rusiya Ukrayna bataqlığına görə çox ağır bədəl ödəməlidir. Ölçə siyasi nəticələrdən tutmuş, sosial iqtisadi təlatümlərə qədər böyük sarsıntılarla üzə qalacaq. Bu tənaqqüdlər dalğası indi Putin'in Ukraynaya təcavüzünü təhqir edən rusiyalılar da təbii ki öz ağrışını alacaq. Rus xalqının ağlamalı günləri hələ qabaqdadır. Ukrayna Müdafiə Nazirliyi fevralın 24-dən martın 4-ünə dəyən müddət ərzində Rusiyanın itkiləri barədə məlumat yayıb. Bildirilib ki, hərb əməliyyatları nəticəsində Rus ordusunun 11 minlərdən çox hərbiçisi ölüb Telegraf.com yazır ki, Ele telefon koyulup tabutunda, Stalin yine de emirler verir. Onun varisleri yaşadıkça dünyada, sanırım Stalin mavzeleydedi. Stalin puskuda dayanıp tabutunda dirilmektedir. Bu misralar Yevgeni Yevtushenko'nun düz 60 il evvel yazdığı Stalin'in varisleri şiirinden de bu şehri tesadüfen hatırlamadım. İki gün evvel 5 Mart'ta Stalin'in öldüğü günüydü. Hem de Dünyanı iki qütbə bölən Stalinin qurduğu düzəndə dəyişikliklər olsa da, onun varisləri itirdikləri əraziləri yenidən qaytarmaq üçün müharibəyə başlayıb. Kim də onun varisləri? Ukrayna müharibəsini başlayan Vladimir Putin, müharibə əmrini verməzdən 2 gün əvvəl Leninə pisleyib, Stalini tərəfləyən Vladimir Putin Stalinin qoyduğu sərhədləri bərpa etməniyyətindədir. Bir vaxtlar Rusiyanın sərhədi Kubada, Berlində idi. İndirastopol yaxınlığındadır və Putin bununla razılaşmaq istəmir. Dünya Putin'in qarşısını almaqda acizdir, həm də indi yox. Putin 2008-də Gürcüstanı, 2014-cü ildə Kırımı, Donbası işğal eləndə dünya seyrəsi qaldı. Verilən reaksiyaların təsirsizliyi onu şirnihləndirdi. Gücün hüquqdan üstün olduğunu özünə deviz eliyən Putin Ukraynaya hücum edib dünyaya meydan oxuyur və bir daha Stalin'in varisi olduğunu təsdiq eləyir. 1944-cü ildə Churchill Stalinlə Polşa məsələsini müzakirə edən zaman Poliakların katolikliyini nəzərə alıb Vatikan dövləti ilə Roma papası ilə hörmət və etiramla davranmağın vacibliyini vurğuluyor. Stalinsonun sözünü kəsib gülə-gülə soruşur: "Yox, bir papa. Onun necə tank diviziyası var?" Böyük Britaniyanın baş naziri belə bir sualı heç gözləmirdi. Ağız söhbət təkcə poçudan deyil, bütün dünyada papa'nın mənəvi təsirindən gəlirdi. Stalinzə yalnız gücə hörmət etdiyini nümayiş etdirmişdi. Ukraynada başladılan müharibənin Rusiya dövlətinə və rus millətinə dünyada yaratdığı münasibəti hər gün görürük. Sanksiyalar bir tərəfə xarici ölkələrdə, hətta ibtidai sinifdə oxuyan rus uşaqlarına həmyaşitları aqressiv və ikrahla yanaşır. Stalinin varisi bu cür münasibətlərlə rastlaşacağını Ukraynaya hücum etməzdən əvvəl yaxşı bilirdi. Amma onun məsələnin mənəvi tərəfi maraqlandırmır. Ona qərbi qorxutmaq, Ukraynanın simasında başqa passivət ölkələrinə dərs vermək, Rusiyanın dünyaya meydan oxuduğunu nümayiş etdirməyə əhəmiyyətli idi. O passivət ölkəsindən biri qorxudulan dünyanın bir parçası da bizi və Stalinin varisinin qonunu mənim kəndimin 10 kilometrliyində dayanıb Çox təhlükəlidir. Dünyanı atom bombası ilə nəhd eləyən Avropanın böyük dövlətlərindən birini, öz pravoslav slavyan qardaşını məhv eləyən Stalinin varisi bizim kəndinin yanında sülhəramlı ola bilməz. Təhlükəsizliyimiz naminə Stalinin varisi ilə ehtiyatlı olmağımız, münasibətləri ölçülü biçilətməyimiz həyati əhəmiyyət daşıyır. Ukrayna müharibəsinin məğlubu Stalin'in varisi olacaq. O ki yemi də tuta bilər, Ukraynanı da parçalaya bilər, amma bəşəriyyətin gözündə məğlubdur. Bəs Rusiya cəmiyyətinin gözündə Stalin'in varisi kimi görünür. Rusiya bu varisi ilə bərabər məğlub dövlət statusunu da qazana bilərmi? Son illərdə Rusiya cəmiyyətində dəfələrlə sorğu keçirilib ki, hansı ictimai-siyasi xadim, şəxsiyyət Rusiya tarixində ən böyük rol oynayıb? Kimi daha çox qiymətləndirirlər? Stalin çox vaxt birinci olub və ya ilk üstlükdə yer alıb. Rusiyanın imperiya ambisiyaları rus cəmiyyətini də çoxdan aqressivləşdirib və bu günlərdə Rusiyada çox az bir kəsim Ukrayna müharibəsinə etiraz edir. Passionanlıq yox səviyyəsindədir. Nə vaxt anlayacaqlar ki, Stalinin varisi ilə ən pis hələ irəlidədir, çünki Putinin geri yolu qalmayıb. Onun nə sanksiyalar, nə də Ukrayna müharibəsi dayandırmayacaq. Onu dayandıra biləcək qüvvə Qərb, NATO deyil. Yəni Rusiyanın özüdür, rus xalqıdır. 21-ci əsrdə Rusiyaya dekabristlər lazımdır. Gecə olmadan anlamaldılar ki, Stalinin varisi onları dünyanın məhvə aparır. Tam təcridli dövlətə, təcridli millətə, məğlub dövlətə çevrilmək istəmirlərsə, Putindən xilas olmalıdırlar. Həm özlərini, həm bəşəriyyəti xilas etsinlər. Stalin sonu. Türkiyə prezidenti Rəcəp Tayyib Ərdoğan Rusiyalı həmkarı Vladimir Putinlə telefon söhbəti zamanı deyib ki, Təcrid atəşkəs bölgədəki humanitar narahatlıqları aradan qaldırmaqla yanaşı, həm də siyasi həll yoluna axtarmağa fürsət verəcək. Ərdoğan danışıqlar zamanı Ukrayna probleminin sülh yolu ilə həllinə ən qısa zamanda töhfə verməyə hazır olduqlarını bildirib. Sülhün yolunu birlikdə açıq çağırmışını təkrarlayan Ərdoğan, atəşkesin təmin edilməsi, humanitar dərizələrin açılması və sülh sazişinin imzalanması üçün təcili addımlar atılmasının vacibliyini vurğulayıb. Ukrayna tərəfi və digər ölkələrlə daimi təmasda olduğunu söyləyən Erdoğan, hər tərəfi danışıqlara aparmaq, nəticə əldə etmək üçün səylərini davam etdirəcəyini qeyd eləyib.